المهدي المهدي قادم قادم ناصر ناصر لفظ الله. بدن üzvlərindən biri barmağın sınanda halın nə vəziyyətə düşür? Döş qəfəsinin sümüyü sınsa nə olar? Döş qəfəsinin sümüyü sınanda nəfəs alma olmur. 95 gün 95 gün Peyğəmbərdən 3 gün sonra döş qəfəsinin sümüyü sındı. 90 gün 90 gün aldığı hər nəfəsdə can verdi. Bu bir dəfə ölmək deyil, hər nəfəsdə can verməkdir. Peyğəmbərin son anlarında başı üstünə gələrkən, bunu sünni və şiyə, hər iki məzhəb yazır. Necə gəldi? Onun yerişi Peyğəmbər yerişiydi. O halda gəldi. Ancaq Peyğəmbərə Zəhranı təfili verərkən o kabusa bənziyirdi. Yəni bədəni, sanki bədən yox, bir görüntüdən, kölgədən ibarət idi. Əli dedi, ya Rəsulallah, vəziyyəti ondan özün öyrən, özün soruş. Demək istəyirdi ki, ya Rəsulallah, nələr çəkdiyini mənə də deməyib, sən özün onun başına gələnləri xəbər al. Qızın sənə deyər. Bu cümlənin mənası haqqında düşünün.